Almanya'nın Xarici İşlər Nazirliyinin Şərqi Avropa, Qafqaz və Mərkəzi Asiya üzrə müvəkkili Matias Lüttenberg Azərbaycan və Ermənistana atəşkəsi bərpa etməyə çağırıb. Yeniyavaz.com xəbər verir ki, müvəkkil bu barədə öz Twitter hesabında yazıb. Ermənistanla Azərbaycan arasında yenidən şiddətlə gərginləşmə dərin narahatlıq doğurur. Almanya hər iki tərəfə atəşkəsi bərpa etməyə və insanların həyatını qorumaq üçün əllərindən gələn etməyə çağırır.